ezam olduqlar tərtərə. Həmən prokurorlar tərtərə gəlib çıxarkən onlar elə hadisə ilə üzləşiblər ki, o hadisənin dolayısı yolunu Xanlar Vəliyevi təsdiq etdi ki, biz də getmişdik. Onlar elə bir hadisə ilə, elə bir mənzərə ilə üzləşiblər ki, onlar şoka düşüblər. Tərtər hadisələri zamanı Zakir Qarolovun əmri ilə ətraf rayonlardan tərtərə ezam olunan prokurorlar istintaq zamanı baş verən hadisələri görüb, orada iştirakdan imtina ediblər. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı hüquqşünas Namizəd Səfərov deyib. Hüquqşünas bu imtinaya görə sonradan prokurorların Zakir Qarolov tərəfindən cəzalandırıldıqlarını bildirib. Mən demirəm ki, bu prokurorlar vicdanlıdırlar. Ancaq hər halda onlar bu qanunsuzluqdan imtina ediblər deyə Namizəd Səfərov əlavə edib. Hadisələrin başlandığı ərəfədə, yəni istintaqın ilkin dövrlərində Xanlar Vəliyev də bu məsələyə toxunubdu. Respublika baş prokuroru Zakir Qarolovun əmri ilə Tərtər zonasının ətrafında olan rayonlardan, başlıca olaraq Gəncədən, Kəpəz rayonundan, Coranboydan prokurorlar ezam olunublar əmrlə. Ya Rüstəm Usubovun əmri ilə, ya da Zakir Qarolovun əmri ilə ezam olunublar Tərtərə. Həmən prokurorlar Tərtərə gəlib çıxarkən, onlar elə hadisə ilə üzləşiblər ki, o hadisənin dolayısı yolunu Xanlar Vəliyevi təsdiq etdi ki, biz də getmişdik. Onlar elə bir hadisə ilə, elə bir mənzərə ilə üzləşiblər ki, onlar şoka düşüblər və baş prokurorun əmrini yerinə yetirmədən geri qayıdıblar. Və baş prokurorlar bildiriblər ki, orada elə bir iri miqyaslı, qanunsuz əməllər törədilir ki, biz bu əməllərdə iştirak etmək istəmirik. Və hətta məndə olan məlumata görə sonradan baş prokuror bu şəxslərin bəzilərini cəzalandırıbdır, hətta bəzilərini də prokuror orqanlarında xaric edibdir. Yəni, o, demirəm vicdanlı ha, onlar da gəlib susublar baş verən hadisələr barəsində, ancaq hər biri bilavəsində orada həmən istintaqın aparılmasında iştirak etməkdən boyun qaçıblar və orada törədilən əməllər barəsində baş prokurora yazılı sürətdə məlumat verirlər, şüar ola bilər. Və baş prokuror Mavinim Xanlar Vəliyev belə bir ifadə işlətdi ki, biz də orada gəlib törədilən işgəncələrin miqyasını görəndən sonra böyük bir, mən qeyd edirəm, böyük bir Səhiyyə işçiləri briqadası göndərdir ora. Təsəvvür edin ki, orada işgəncələrə məruz qalıb, sağlamlığını itirən şəxslər o qədər çox olublar ki, onlara böyük bir, indi araşdırmaq lazımdır, böyük bir dedikdə nəyi nəzərə tuturur? Bəlkə də 100-200 nəfərə qədər tibbi personal göndərilib ora və orada ağır işgəncələrə məruz qalıb, həyatı təhlükə qarşısında olan şəxslərin, yəni deyirəm, Xanlar Vəliyevin, İfadəsindən mən istinad edirəm, qospitallara yerləşdirilməsinə göstəriş verilibdir. Lakin çox təəssüf ki, qospitallarda həkimlər, bizim Hippokrat andı içmiş həkimlərimiz həmən ağır vəziyyətdə olan hərbçilərimizə xalq düşməni, cəsus kimi münasibət bəsliklər, onlara tibbi xidmət göstərməklər, onlardan bir neçəsi də məhz qospitallarda həyatlarını itiriblər. Onların hətta gözlərini də açmayıblar. Yəni, bu həkimlər kimliyi, tibb işçilərinin kimliyi aşkar olunmalıdır. Onlar da mütləq öz vəzifələrinə, cinayətkarcasına səhlənkar yanaşdıqları üçün onların hər biri şəxsiyyətləri müəyyən olunub cinayət məsuliyyətinə cəlb olunmalıdırlar. Həkim üçün bu düşməndir, bu ermənidir, fərqi yoxdur. Əgər həkimə müraciət edirsə, xəstə, lap əsr olsun, Düşmən əsr olsun, ona həkimin borcudur ki, dişi ağrıyırsa dişini kəssin, əgər apendisit cərrahiyyə əməliyyatına cəlb olunmalısı, onu da etməlidir.